salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle qat-qat çok nefis badambura reseptini bölüşeceğim. İlk evvel xəmirə duz ve şeker tozunu əlavə edirik. Yumurtaları əlavə edirik. Zövqə görə duz əlavə edirik. Bir çimdik qədərində yağı və südü əlavə edib xəmiri yoğurmağa başlayırıq. Badamburan xəmiri qovanın xəmiri kimi yumuşaq olmalıdır ki, rahat yaya bilək. Mən 150 ml süd götürmüşəm. İndi ola bilər ki, sizin yumurtalarınız böyük və yaxud kiçikliyindən asılı olaraq bir qədər artıq olsun və yaxud da ki, 150 ml-dən az da ola bilər. Baxın, xəmirimiz artıq hazırdır. Görürsünüz, yumuşaq. Biz indi xəmiri 1 saat gözlədəcəyik. İçliyimizi hazırlamaq üçün 300 qram badam ləpəsinə 200 qram şəkər tozu, 1 vanilin və 1 çay qaşığı hil əlavə edib qarışdırırıq. 1 saat keçdikdən sonra xəmirimiz görürsünüz yumuşaq gəldi və indi hissələrə böləcəyik. Böldüm. İndi isə gündəliyirəm. Gündələrimizin üzərini telefonla yine örtürük ve 5-10 dakikə dincəlməyə bırakırıq. Gündələrimizi yaymağa başlayaq. Çalışın bacardığınız qədər yufalar nazi yayın. Görün ne kadar nazik eləmişim ki, yarpaq kimidir. Yağ əlavə edib, sonra üst-üstə qatları yenə ardıcılıqla yağlayacağıq. Yağlayacağıq və kəsəcəyik. Nazilliyin görürsünüz. Yağladıqdan sonra kəsməyə başlayırıq. Qoğaldan fərqli olaraq 3 deyil, burada 2 santı götürürük. Bükməyə başlayırıq. Baxın, sıx-sıx bükürük. Görürsünüz. Hissəni altta saxlayırıq. Buradan isə bir qədər aralayırıq. Görürsünüz. Aralayanda iki tərəfə enli şəkildə aralayın. Baxın. Yox, yəni dairəvi yox. Arpa belə. Sonra içliyimizdən 2 çay qaşığı qədərində əlavə edirik. Əlavə elədikdən sonra yenə baxın düz xətt boyunca bükürük. Və
Badam buralarımızı sobanın tavasına yığdıqdan sonra əvvəlcədən qızdırılmış 190 dərəcəli sobada 15-20 dəqiqə ərzində üzəri qızarmamaq şərti ilə bişməyə qoyuruq. Artıq badam buralarımız hazırdır. Pişəndən, soyandan sonra üzərinə şəkər şirşanı əlavə edirik. Görürsünüz qatları da necə gözəl görsənir. Baxın, səliqə ilə. Siz də pişirin, afiyətlə yiyin. Kanalıma abunə olmağı unutmayın. Novruz bayramınız mübarək olsun.